Şəmkir sakini Samux rayonunda qonaq getdiyi evdən oğurluq edib. Mənzildən xeyli miqdarda nəqd pulu oğurlayan şəxsi polis isti izlərlə saxlayıb. Samux sakini Rəhman Zeynalov evdə olmadıqları müddətdə yaşadıqları mənzilin qarət olunduğunu barədə rayon polis şöbəsinə müraciət edib. Evdən 4500 manat nəqd pulu oğurlanıb. Əməliyyat axtarış tədbirlərinə başlayan polis əməkdaşları cinayətin üstünü isti izlərlə açmağa müvəffəq olublar. Cinayəti bir müddətdir zərər çəkənin evində qonaq olan şəxs törədib. Tərəfimizdən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən edilmişdir ki, həmin oğurluq cinayətini Şəmkir şəhəri Səməxovun küçəsi ev 118-də qeydiyyatda olmaqla yaşayan Hüseynov Məzahir Abiloğlu törətmişdir. Hal-hazırda ibtidai istintaq davam etdirilir, həmin şəxsin digər cinayətlərdə əlinin olub-olmaması araşdırılır. Götdüm şkafın seyfin qapısını açdım, çapacaqla araladım, açdım, götdüm pulu, iki qab idi, kapron qabları idi. Onların ağzını açdım, ikisini də təmiz götdüm, cilmə qoydum, tələsik çıxdım. Şkafın qapısını zardı da örtmədim.